Salam, necəsiz? Mən İradə xanımın təlimlərinə qoşulmaq istəyirəm. Əslən Şəki bölgəsindənəm və məndə aşırı dərəcədə Ç, C və G problemləri var da. Mən istəyirəm ki, bu belə deyək də təlimlərə qoşulmaqla bu problemi həll eləyim. Çünki mən jurnalistika ilə məşğulam və səs oxuya bilmirəm. Yazını yazırıq və səsləndirməyə gələndə mən bu C, G problemlərinə görə səsləndirə bilmirəm. Çünki istəmirəm də qüsurlu səslə səsləndirim. Ona görə də istəyirəm ki, tam İradə xanımın dərslərinə qoşulub bu problemi aradan qaldırım və İradə xanıma çox ümidliyəm. Gözəl qız, sən saf susan. İki qəlb arzususan. Mən səni sevirəm. Susuzluğun od vurub köz kimi yandırdığı dodaq su sevən kimi. O isə səni sevir. Rahatca bardaş qurub kabab üstündən sərin su pis olmaz deyən kimi.